Bugün 22.320 nəfər səhər saatlarından küləyə qalib gəlməyə çalışdılar. Heydər Əliyev Fondunun təşkilatçılığı ilə 4-cü Bakı Marafonu 2019 keçirildi. Marafon iştirakçıları Dövlət Bayrağı meydanından start götürərək Bakı Olimpiya stadionuna qədər 21 kilometr məsafəni qət etdilər. Marafonda Bakı Media Mərkəzinin prezidenti Arzu Əliyeva da iştirak edib. Həmçinin yürüşdə dövlət rəsmiləri, ictimai siyasi xadimlər, tanınmış mədəniyyət və incəsənət adamları və idmançılar da iştirak ediblər. Bu, Ulu Öndər Heydər Əliyevin doğum günü ərəfəsində keçirilən bir tədbirdir və Heydər Əliyev Fondu belə bir idman yarışını, yəni idmançı olub-olmasına asılı olmayaraq insanların qatılması üçün təşkil etməklə də hər kəsə peşəsindən asılı olmayaraq, yaşından asılı olmayaraq ümumi hədəfə doğru birgə yürüməyin necə nümunəsini göstərib. Sevindirici haldır ki, artıq bu bir ənənəvi hal alıb və ildən ilə də maraq artıb və əlbəttə ki, bizim insanlar, bizim gənclər idmana marağı artır və gördüyünüz kimi artıq sayları da çoxalır. Bu ilki marafona Heydər Əliyev Fondunun dəstəyi ilə protezlə təmin olunmuş bir qrup Qarabağ müharibəsi əlili də qoşulub. Biz təşəkkür edirik Heydər Əliyev Fonduna ki, belə gözəl yürüşlər təşkil edir. Biz fiziki məhdudiyyətli insanlar da öz gücümüzü göstərə bilirik və böyük stimul alırıq. Və bugün 2019-cu ildə biz yenə küləyə qalib gəlmək istəyirik. Bu öz əlimizlə düzəltdiyimiz velosiped növüdür. Və biz bugün iki idmançımızla qatışacaq. Bir idmançımız Behman Ramazanlı və küləyə qalib gələk deyərək axıra qədər getmək istəyirik. Bu ilki marafon bir sıra yeniliklərin tətbiqi ilə yadda qalıb. Belə ki, yarışçıların qaçış nömrələrinin üzərinə ilk dəfə xüsusi çip yerləşdirilib. Marafonda iştirak edən hər kəsin marşrut boyu göstəricilərini detallı şəkildə görmək, finiş xəttini keçərkən göstərdiyi nəticəni izləmək imkanı olub. 4-cü ildir mən Bakı marafonda iştirak edirəm. Küləyə qalib yarışları altında Dövlət Bayrağı meydanından Bakı Olimpiya stadionuna qədər 21 kilometr məsafəni qət etmişəm. Çalışacağam ki, bu dəfə də əvvəlkilərlə nisbətən finiş xəttinə tez çatam. Bakı marafonu insanları xeyirxah və sağlam həyat tərzi sürməyə çağırıb. Görək də bir Allah qoysa yəqin ki, biz seçilənlərdən olarıq. Birinci əvvəl iştirak. Bəli, bəli. 2019 marafonda birinci. Sizcə hansı yeri tutarsınız? Vallahi özümü sınamışam, məşğul olmuşam. Burdan lazım olan məsafəyə qədər. Görək də hər halda yaxşı olar. Birinci dəfə qoşulacaqdır. Birinci dəfə. Neçə yaşın var? 60 yaşım var. Aha. Nə düşünürsünüz? Solacan gedəcəksiniz? Gedəcəm axıra qədər. Bakı marafonunun qalibi böyük iradə və əzmkarlıq nümayiş etdirən Ugandalı İsmail Senyancı olub. Qadınlar arasında isə Ukraynalı Valentina Poltavska rəqibləri qabaqlayıb. First of all, I want to thank Skechers from Baku who invited me to come here. Hər birimizin qalib gəlmək şansı var idi. Təşkilatçılara, bizə yaradılan imkanlara görə təşəkkürümü bildirirəm. Mən bura dostlarımızın dəvəti ilə gəlmişəm. Viza məsələlərinin həllində də heç bir problemlə üzləşmədim. İki dəfə ikinci olmuşam, bu dəfə isə qələbə üçün gəlmişdim. Bugün bu məndə alındı. Mən bugün sizin gözəlliklərinizdən, sizin xoş küləyinizdən həzz aldım. Hər şey əla idi. Belə yaxşı yarışlara görə Azərbaycana, təşkilatçılara təşəkkür edirəm. Marafonda iştirak edən kişi və qadın kateqoriyalarının hər birində ilk yerin sahibi 3000, ikinci yeri qazanan 2000, üçüncü yerə çıxan isə 1000 manat məbləğində mükafat və hədiyyələrlə, eləcə də medal və sertifikatlarla təltif olunub. Qeyd edək ki, layihənin məqsədi idmanın inkişafına dəstək göstərmək, sağlam həyat tərzini təbliğ etmək, insanları xeyirxah amallar ətrafında bir araya gətirməkdir.